Hər vaxtınız xeyir olsun Saadət xanım. Eşidirsiniz bizi? Bəli, eşidirəm. Salam, hər vaxtınız xeyir olsun. Mən ilk olaraq buradan ana vətənim Azərbaycana, Azərbaycan xalqına, İsrailin bugünkü ağır günündə mənəvi dəstək göstərdiyinə görə ürəkdən təşəkkür edirik minnətdarlıqla. Necədir vəziyyət orada? Bizə bir ümumi məlumat verə bilərsinizmi? Siz bizdən çox daha oradasınız, biz burada müşahidə edirik, amma siz canlı olaraq müşahidə edirsiniz. Bəli, hal-hazırda bu qılınc əməliyyatı işə başlayandan sonra Allaha şükürlər olsun ki, biz rahat yatıb dura bilirik. Burada demək olar ki, bütün onu qeyd edirəm, mən sizi heyecanlıyam, özür dilerim. Biz Xocalının ikinci hissəsini İsraildə yaşadıq. Yəni son dərəcə acımasızdılar, son dərəcə. Bütün bunları eyniliklə Azərbaycandakı kimi qocalar əsir götürülüb, uşaqlar işgəncə verilir uşaqlara. Çoxlu sayda bizim əskərlərimiz, 175-ə çatıb əskərlərimizin ölür. Dinc insanlar qırılır, qızlara, əskərlərə təcavüz edilir. Yəni bu bütün bu terror aktlarına haqq qazandırmaq mümkün deyil. Dinc əhalinin ölümünü haqq qazandırmaq mümkün deyil. İsrail ordusu yalnız və yalnız ədalət uğrunda vuruşur. İndi yenə bizim aldığımız məlumata görə orada tibbi ləvazimat tükənir və suyun tükənməsi gözlənilir. Amma düşünürük ki, bunlar tez bir zamanda həll olunacaq. Saadət xanım, siz soydaşlarımızla yəqin ki, bir mütəmadi əlaqədəsiniz. Hamınız bir-birinizlə əlaqə saxlayırsınız. Yəqin tanıdıqlarınız, yaxınlarınız var. Onlar nə düşünürlər, nə deyirlər, özlərinin ətrafında baş verənlərinə bağlı. Bugün necə müşahidə elədiyiniz bir hadisələr olubmu ki, atışma deyək, bombalama hadisələri, raket zərbələri? Bilirsiniz, hal-hazırda bildiyimiz kimi bütün əldən gedən məntəqələri, qılınc dəmir əməliyyatı artıq geri götürülüb. Bu əməliyyatda terror aktlarında iştirak edənlərin 1500 meyiti üzə çıxdı bugünkü gündə və 500 nəfər əsir götürülüb. Buna görə də İsrail xalqı artıq o, necə deyim, o 7-sində yaşadığı, 8-sində yaşadığı həyəcanı o qədər yaşamır. Çünki bilir ki, xalqı onu müdafiə edir, əskərlər müdafiədədir, ehtiyatda olan əskərlər çağırılıb. Yəni bu baxımdan ölkənin qorunacağı baxımından biz artıq rahatıq. Amma baş verənlər, ki 7-sindən bugünə qədər ki baş verənləri həzm eləmək mümkün deyil, dözmək mümkün deyil. Hələ də bizim oğurlanmış insanlarımız var, qocalarımız var, uşaqlarımız var işgəncə altında. Baxın, bir var qaynar nöqtələr münaqişə ərazisində, bir də var nisbətən ona uzaq mı deyək, sakit mi yerlər? O daha dinç, rahat yerlərə köçmək fikrində olanlar var mı? Axın var elə bir yerlərə? Yox, yalnız və yalnız Qəza zolağındakı sərhəddəki mülkü insanlar, sakinlər köçürülüb. Amma belə ölkəni tərk etmək istəyən xeyir, qətiyyən, qətiyyən. Amma bir nəfər kimi öz evindədir, heç yerə qaçacaq yer yoxdur. Yalnız və yalnız o sığınacağa düşürüb. Bilmirəm, bilirsiniz, bilmirsiniz, hər binanın altında və yaxud da hər evdə sığınacaq otağı var ki, orada bomba keçməyə mümkün deyil. Orada hər kəs özünü yalnız və yalnız orada müdafiə edir. Təşəkkür edirik Saadət xanım. Sizi indi Azərbaycanda da gördülər və arxayınçılıq oldu. Burada sizi tanıyanlar da var. Yəqin ki, yaxınlarınız, qohumlarınız buradadır. Özünüzü yaxşı baxın və özünüzü qoruyun. Çox sağ olun. Bircə qeyd eləmək istəyirəm ki, bizim Azərbaycan səfiri Muxtar Məmmədov mütəmadi olaraq sakinlərlə əlaqə saxlayır. Yəni ilkin biz həm də onlardan... Əlbəttə, bu yaxşı aldı bir əlaqəli şəkildə işləmək çox vacibdir. Çünki onların müraciəti də olub, qaynar xətt ayrılıb. Bir daha sizə təşəkkür edirik.